Salam uşaqlar, bugün sizə Roma dərsini izah edəcəm. Əsas məqamları qeyd edirəm ki, yadınızda qalsın. Birinci isə ikinci hissədən ibarət olacaq. Deməli, Romanın ümumiyyətcə tarixi 3 yerə bölünür. Yəni, dövlət olaraq 3 dövrə bölünür. Qədim dövrü, orta dövrü, müasir dövrü kimi adlandıraq. Deməli, birincisi eramızdan əvvəl 753-cü ildən eramızdan əvvəl 509-cu ilə qədər olmuşdu padşahlıq dövrü. Yəni, padşahlar idarə edirdi artıq. Padşahlıq. Bu birinci dövrdür. İkinci dövrümüz isə eramızdan əvvəl 509-da başlayır. Eramızdan əvvəl 27-ci ilə qədər mövcud olmuşdu. Bu dövr isə Respublika dövrü adlanır. Respublika. Hakimiyyətin bir neçə varlığın əlində cəmləşməsi deməkdir. Yəni, patrislərin əlində cəmləşməsi deməkdir. Və üçüncü imperiya dövrü var. Artıq imperator dövləti idarə edirdi. Eramızdan əvvəl 27-ci ildən eramızdan əvvəl, daha doğrusu bizim eranın, artıq bizim eradır, bizim eraya dönür. 395-ci ilə qədər imperiya dövrü olmuşdu. İmperiya. Deməli, dövlətimiz əsasən bu ildə yaranmışdı. 753-cü ildə yaranıb. Bizim eranın isə 395-ci ildə süquta uğramışdı. Padşahlıq dövründə yaranmışdı, imperiya dövründə süqut eləmişdi. Romanın mövcudluğunu soruşsalar, bizim eramızdan əvvəlin 753-cü ilindən bizim eranın 395-ci ilinə qədərdir mövcudluğu. Deyilə bilər ki, 3 dövrə bölünür, onda isə bunları sayacaqsınız. Gəlin indi başlayaq. Deməli, 753-cü ildə Romul və Rem qardaşları arasında mübahisə yaranır və qardaşlardan biri digərini məğlub eləyir. Romul, yəni məğlub eləyir və hakimiyyətə gəlir və onun adı ilə dövlət Roma adlanır. Deməli, padşahlıq dövründə uşaqlar, indi gəlin bu hissələri silək. Birinci hissə haqqında danışaq. Padşahlıq dövründə ölkəni iki qüvvə idarə edilirdi. Yunanistanla oxşar cəhətdir. İkisində də Ağsaqqallar Şurası olur. Gəlin baxaq. Deməli, padşahlıq dövrü deyirsə uşaqlar, deməli, burada birinci elə padşahdır ki, ölkəni idarə edir. Düzdürmü? Birincisi padşahdır. Adından da bəllidir. Padşah. İkincisi isə kim idi? Senat. Yəni, Ağsaqqallar Şurası. Bura senat yazırıq. Mötərizəyə Ağsaqqallar Şurası. Şurası. Yunanistanla oxşar cəhətdir ki, hər ikisində də Ağsaqqallar Şurası olmuşdur. Senat sözünü harada eşitdiniz? Bilin ki, Ağsaqqallar Şurasıdır. Ağsaqqallar Şurası əsasən qərarların qəbul edilməsinə baxır. Senatın üzvü senator adlanır. Yəni, senatın hər bir üzvü, üzvünün hər bir insan adlanırdı nə? Üzərinə orada gəlirik, olur, bərabərdir senator. Artıq senator insan mənası verir, yəni senator. Senator adlanırdı üzvü. Və bunlar senatorlar çoxlu adamlardan ibarətlər. Məsəl üçün 100 nəfərdən ibarət. Ağsaqqallar Şurasında 100 nəfər var, tutaq ki. Və onlardan bir nəfər ömürlük padşah seçilirdi. Bu senatın içərisində, Ağsaqqallar Şurasının içərisindən bir nəfər ömürlük nə seçilirdi? Padşah seçilirdi. Yadınızda saxlayın. Və azad əhali, uşaqlar, Romada olduğu, daha doğrusu Yunanistanda olduğu kimi. Yunanistanda necə idi? Aristokratlar və demosa bölünürdü. Düzdürmü? Varlı əhali və azad kasıb əhali. Romada da iki yerə bölünürdü əhali. Patrisi və plebelərə bölünürdü. Həmin bunları silək. Gəlin bunu silək. Deməli, başlayırıq dövrümüzə baxmağa. Əhali iki yerə bölünürdü. İki yerə bölünür. Əhali. İki yerə bölünür. Patrisi. Bu biraz daha çox varlıdır. İmkanlı, nüfuzlu şəxsdir. Bu isə o qədər də nüfuzu
imkanı olmayan azad əhali deməkdir. Romanın hakim təbəqəsi patrisi idi. Yunanistanda aristokrat kimi idi. Aristokratı gözünüzün qabağına gətirirsiniz. Onda nə varsa təxmini patrisi də eyni şeydir. Patrisi hakim təbəqə idi. Ən qədim əhalidir. Yəni ki, bunlar köçmə əhali deyildilər. Hardansa gəlmə deyildilər. Belə deyək də, bunun altına yazıram yerli əhali. Yerli əhali. Yəni əvvəldən bu torpaqlarda yaşamışlardı, düzdürmü? Plebeylər nə idi? Qaçqın. Qaçqın. Digər yerlərdən gəlmiş əhali plebeylər adlanırdı. Yəni qaçqın əhali o dövrdə plebeylər adlanırdı. Romanın iri torpaq sahibləri idi patrislər, Yunanistanda aristokratlar kimi. Daha sonra torpaqlara, otlaqlara malik idilər. Vəzifələri yalnız onlar seçə bilərdi. Vəzifələri yalnız patrislər arasından seçilə bilərdi. Niyə görə? Çünki onların pulu var, imkanlıdırlar, nüfuzludular. Və Ağsaqqallar Şurasına ancaq patrislərdən kimsə götürüb seçə bilərdilər. Yəni Ağsaqqallar Şurasında yalnız patrislər iştirak edə bilərdi. Plebeylərin elə bir haqqı yox idi. Bu da nə deməkdir? Yəni hər bir imperator, yəni hər bir padşah patrisi idi əslində. Düzdürmü? Deməli, və Ağsaqqallar Şurasına, belə yazın, yadınızda qalsın. Ağsaqqallar Şurası hardan seçilirdi? Patrislər arası. Patrislər ərazilərinə gedirlər, onlara müəyyən qədər adamları götürüb aparırlar özlərini üzv kimi. Patrislər. Biz nə dedik bəyək? Padşah kimlərdən seçilirdi? Ağsaqqallar Şurasından seçilirdi. Ağsaqqallar Şurasından bir nəfər nə seçilirdi? Padşah. Deməli, bu da nə deməkdir? Hər bir patrisi bir padşah idi. Yəni, patrislərdən seçilmiş bir nəfər artıq padşah hesab olunurdu. Daha sonra bunlar haqqında danışdıq. Deməli, patrisi nə? Patrisi bərabərdir aristokrata Yunanistanda. Plebey bərabərdir demos Yunanistandan. Oxşar cəhətdir. İndi keçirik plebeylərə. Plebeylərdə vəziyyət necə idi? Bunlar dediyim kimi başqa yerlərdən köçüb gəlmiş əhali idi, qaçqın əhali idi. Onlar ancaq orada xidmət edirdilər, axı kasıb idilər. Başqa bir nüfuzları, işi gücü yox idi bunların. Torpaqla da o qədər də verilmirdi onlara. Ancaq patrislərin əlində cəmləşmişdi. Varlılar məntiqi olaraq öz beynimizi senaryo qurur da. Varlılar hər şeyi məngirləyirlər, özlərini götürürlər. Kasıblar isə qalır, bilmirlər nə işlə məşğul olsunlar. Özlərinə bir yerdə bir yer tapmaq istəyirlər. Hər hansı bir vəzifədə, yerdə, işdə. Deməli, onlara torpaq payı verilmirdi. Bunların özlərinin torpağı olurdu deyə. Torpaq mülkiyyətçisi hesab olunurdu, aristokrat kimi. Ancaq bunların torpağı yox idi. Torpaq verilmirdi bunlara. Bunları adam yerinə qoymurdu. Ancaq bunlarda nə idi? Sən orduda xidmət edə bilərsən, belə bir haqqın var, sənə veririk. Odur ki, xidmət idi də, təbii ki də. Patrisləri aparan deyirlər ki, orduya, plebeyləri aparacaqdılar. Orduya gedə bilərsən. Amma sənə torpaq vermirəm mən və patrisiyası torpağı var idi zaten. Belə. Amma belə bir şey var. Deyir, mən sənə torpağı vermirəm. Amma patrisindən bir torpağı icarəyə götürüb orada əkin-biçin işləri apara bilərsən. Bir şərtlə ki, oradakı məhsulun yarısını mənə verəcəksən vergi kimi. Patrisinin adını qoyaq İsmail. İsmail patrisidir. İsmail patrisidir. Plebey də olsun Fatimə. İsmail deyir ki, Fatimə, sənə görəm torpağın yoxdur, mən öz torpağımı sənə icarəyə verə bilərəm. Bir şərtlə ki, təbii ki, bu müqavilə olmalıdır, düzdürmü? Mən sənə torpaq verirəm, sən bu torpaqda nə edirsən elə? Əsas nəticədə məhsul əldə edəcəksən, düzdürmü? Sonra məhsulun yarısını mənə verəcəksən. Məsələn, 10 kilo oradan taxıl çıxırsa, 10 kilonun 5 kilosunu mənə verirsən. 5 kilosu da özünə qalır. Həm torpaq sonuç olaraq, nəticə olaraq yenə də qalır İsmaildə. Məhsulun da yenə yarısı İsmaildə. Qabağa kim düşür? İsmail düşür. Fatimə o qədər də qabağa düşmür. Belə. Ümid edirəm buranı anladınız. Keçirik indi Respublika dövrünə. İndi bunu silirik. Keçəcəyik Respublika dövrünə. Deyəm. Bunu silək.
Keçirik indi Respublika dövrünə. Respublika dövrü başlayır eramızdan əvvəl 509-cu ildən eramızdan əvvəl 27-ci ilə kimi. Bu nə idi? Respublika. Respublika dövrü. Yadınızda saxlayın. Respublika dövründə hansı yeniliklər olmuşdu? Gəlin ondan danışaq. Deməli, Romalılar 509-cu ildə sonuncu padşah kim idisə, padşah da onun hakimiyyətini devirirlər, aradan qaldırırlar və nə qururlar? Respublika qururlar. Respublika quruluşunu qoyurlar. Artıq padşah hakimiyyəti onları qane eləmirdi. Müəyyən müddətə Roma dövlətinin seçkili orqanları vasitəsilə idarə olunur. Məsələn, biz deyirik Azərbaycan Respublikası. Burada seçkili orqanlar var, düzdürmü? Bu dövrdə də var idi. Ona görə bu dövr Respublika dövrü adlanır. Yəni, heç kəs ömürlük olmurdu. Müəyyən müddət hakimiyyətə gəlirdi. Və Romalılar bu idarə etməni Respublika adlandırırdılar. Respublikada xalqın işi deməkdir, ictimai iş deməkdir, belə bir mənalar daşıyır. Bu dövrdə Yunanistanda olduğu kimi, necə deyirik biz, Demosla aristokrat arasında mübarizə var idi Yunanistanda. Bu məsələni kim həll elədi? Solon həll eləmək üçün islahatlar həyata keçirmişdi. Eləcə də Romada daha doğrusu bunlar arasında mübarizə başlayır. Kimlər arasında? Patrisi, varlı və plebey. Plebey deyirdi ki, mənim zaten torpağım yoxdur. Mən orduda da xidmət eləmirəm. Razı deyiləm də, orada mənə qoymamısan xidmətə. Mən bu ölkədən narazıyım deyə orduda xidmət eləmək istəmirəm. O xidmətdən boyun qaçırırdı. Patrislər də məcbur olur artıq plebeylərə belə deyək ki, güzəşt eləməlidir. Çünki ordunun əsasını plebeylər təşkil edirdi. Düzdürmü uşaqlar? Patrisi də məcbur edir ki, ona güzəşt eləsin. Mütləq. Deməli, bunlar arasında 2 əsrdən çox mübarizə başlayır. Neçəncili əsrləri əhatə edir bunlar arasında müharibə. Deməli, eramızdan əvvəl 509-cu ildən eramızdan əvvəl 3-cü əsrə kimi. Yəni 6-cı əsrdən 3-cü əsrə kimi təxminən 200 ildən çox, yəni. Və bunda kim qalib gəlir? Patrisi məğlub olur. Axı o qədər də ordudan başa çıxmır. Yəqin ki, bunlar əl-bayaxa döyüşdə olublar. Bunlar isə orada xidmət elədiklərinə görə çox təcrübəsi var və plebey odur. Plebey bir neçə hüquqlar qazanır. Nə qazanmışdı? Deməli, plebeylər hər il özlərinin hüquqlarını müdafiə edən, məsələn, bizdə hüquqları müdafiə edən hüquqşünasıdır, düzdürmü? Bunların da hüquqlarını müdafiə edən hüquqşünasları kimlər idi? Xalq tribunu. Deməli, xalq tribunu var idi. Hər il xalq tribunu seçilməli idi ki, plebeylərin hüquqlarını qorusun. İndi buradan bir dənə ox qoyuruq. Nə idi? Xalq tribunu. Tribun. İndiki dövrdə hüquqşünas, onların hüquqlarını qoruyan. Xalq tribunu idi. Başqa kim idi? Başqa nə olmuşdu? 3-cü əsrin əvvəlində nə oldu? Bütün Roma vətəndaşları qanun qarşısında bərabər idi. Amma əvvəl necə idi? Əvvəllər bunların hüquqları daha çox idi, bunların hüquqları isə az idi. Buraya yazırıq hüquq bərabərliyi. Üstəgəl qoyuruq hüquq bərabərliyi. Yəni artıq hər biri bərabər idilər. Və nə oldu? 3-cü əsrin birinci yarısında plebeylər tam hüquqlu vətəndaşa çevrilirlər. Artıq hər bir Roma vətəndaşı istənilən vəzifəyə seçilə bilərdi uşaqlar. Əvvəllər vəzifələri ancaq patrislər seçilirdi, ancaq indi plebeylər də seçilə bilərdi. Vəzifə. Ancaq uşaqlar, burada bir nüans var. Nədir nüansı? Sizin nələrdə çatdırım. Romada vəzifəyə seçildinsə, sənə əmək haqqı verilmir. Okey, gəl işdə, nə istəyirsən. Amma sənə əmək haqqı verilmir. Amma Yunanistanda verilirdi. Əsas fərqlərdən biri də budur. Vəzifəyə seçilənə Yunanistanda əmək haqqı verilir, ancaq Romada verilmir. Yanınızda saxlayın. Deməli, belə. Bir də Roma demokratik dövlətə çevrilir. Uşaqlar, deməli, burada nəyi nəzər yetiririk? Padşahlıq dönəmində idarə etmə sistemi dedik ki, padşah və senat, yəni Ağsaqqallar Şurası ilə idarə etmədə əsas. Respublika dövründə isə 4 yerə bölünür. Senat, xalq yığıncağı, konsul və tribun. Xalq tribunu.
Tribun indiki dövrdə hüquqşünasdır. Plebeylərin hüquqlarını seçmək üçün, hüquqlarını qorumaq üçün yaradılmışdır tribun. Senat şərti xarakterli adlar vermişəm hər birinə. Fatimə, İsmail, Solmaz və Məhəmməd. İndi bunların hamısını bir danışım. Deməli, Fatimə əsasən Ağsaqqallar Şurasıdır. Fatimə nə edir? Geniş səlahiyyətlərə malikdir. Daxili, xarici məsələlərə, maliyyə, xəzinə işlərini nəzarət edir, müharibə və sülh məsələlərinə baxır. Hazırlıq qərarları əsasən hazırlayır, hara göndərir İsmaila. Əsas işi nədir? Qərarı hazırlayır. Digər məsələlər də təbii ki var, müzakirə edilir, hazırlayır, o heç. Xalq yığıncağı İsmaildir. Xalq yığıncağı ümumiyyətlə patrislərdən ibarətdir, onu da yadınızda saxlayın. İsmail əsasən nəyə baxır? Hər il öz yığıncağından, xalq yığıncağından 2 dənə konsul seçir. 2 dənə. Və senatın hazırladığı qərarları nə edir? Müzakirə edir, səs verməyə çıxardır və qəbul edir sonuçta. Sonra xalq yığıncağından bir nəfər seçilir, yəni patrislərdən bir nəfər seçilir. Nə olur? Konsul olur. Konsullar bir də Solmaz deyək. Konsul Solmaz idi. Solmaz 1 il müddətinə gəlib Roma dövlətini idarə etmək üçün xalq yığıncağı tərəfindən patrislərin, məsəl üçün burada 100 nəfər patrisi varsa, onun arasından artıq seçilirdi. 2 dənə konsul. Onlardan biri də məsəl üçün Solmazdır. Solmazdan danışaq ki, 1 il müddətinə seçilir. Patrislərin arasından seçilmişdi və qoşuna başçılıq edirdi müharibə zamanı. Solmaz qoşuna başçılıq edirdi və əmin-amanlıq dövründə, yəni müharibə olmayan şəraitdə, sakit bir dönəmdə nə edirdi? Bütün məsələləri senatla məsləhətləşirdi. Bütün məsələləri müharibə olmayanda Solmazla Fatimə məsləhətləşirdi. Ümumiyyətlə bütün məsələləri. Keçirik tribuna. Tribun da Məhəmməddir. Yəni hüquqşünasdır. Plebeylər hər il özlərinə bir dənə müdafiəçi seçirlər. Özlərini müdafiə etmək üçün tribun seçirdilər. Tribunlardan birinin adı Məhəmməddir. Məhəmməd nə edir? Deməli, Senat, yəni Fatimənin, Solmazın qəbul elədiyi hər hansısa bir qərara veto verə bilərdi. Uşaqlar, veto nədir? Yəni stop, olmaz, mən bunu istəmirəm. Veto əgər neysə verilir. Məsəl üçün, Fatimə ilə Solmaz bir qərar hazırlayıb ki, bütün uşaqlar universitetə bu il girəcək. Hamısı imtahansız. Məhəmməd isə bu qərara veto qoyur, deyir, belə bir şey ola bilməz, həmin qərar qəbul edilmir. Belə yadınızda saxlayın. Bir də sual verirsə ki, bu 4 dənə qüvvədən hansı öldürülsə ən ağır cinayətdir? Təbii ki, hüquqşünasın öldürülməsi ən ağır cinayətdir. Məsəl üçün, Məhəmmədin, tribunun öldürülməsi ən ağır cinayət hesab olunur. Uşaqlar yadınızda saxlayın. Sonra burada 12 lövhə qanunları var. Əsasən, belə deyək də, məhkəmədə daha çox istifadə, indiki dövrdə məhkəmədə daha çox istifadə olunur. Eramızdan əvvəl 5-ci əsrin ortalarına aiddir. Belə. İndi keçirik digər hissəyə. Pun müharibələrindən danışacağıq. Bunu silək. Bunu silək. Başlayaq. Deməli, Pun müharibələri var burada. Eramızdan əvvəl 264 və 146-cı illəri əhatə edir. Gəlin yazaq. Pun müharibələri eramızdan əvvəl 264, 146. Bunların gördüyünüz kimi burada yerləri dəyişmişdir. Belə yadınıza saxlaya bilərsiniz. 4 ilə 6-nın yeri dəyişdir. 6, 4, 4, 6. Belə, bu illəri əhatə edir. Pun əsasən Karfagen, Romanın aşağısında yerləşir. İndi xəritədə də onu da göstərəcəm sizə. Romanın aşağı hissəsində yerləşir. Karfagendir, buranı ələ keçirmək istəyirdi. Ümumiyyətcə, Karfagenləri Pun adlandırırlar. Pun Finikiyalı deməkdir. Ona görə bu müharibədə Pun müharibəsi adlanır. 264-146-cı illəri əhatə edir. Əsas məqsəd nə idi? Karfagenin Siciliya adasını tutmaq istəyi. Romanın və Karfagenin Siciliya adası var idi. Burada biraz böyük adaydı. Bir daha çox yox. Siciliya adasını hər ikisi də tutmaq istəyirdi. Hər ikisi. Həm Roma, həm də Karfagen dövləti tutmaq istəyirdilər. Və müharibənin səbəblərini dedik. Bir də hər iki dövlət də, Karfagen də, Roma da
Aralıq dənizinin qərbində ağalıq etmək istəyirdilər. Məsəl üçün bu Aralıq dənizidir. Aralıq dənizinin qərbi, yəni bu yerlərə ağalıq eləmək istəyirlər. Yəni oranı tutmaq istəyirlər. Bir Siciliya idi, bir də Aralıq dənizi söhbətidir. Bunların ikisini də hər iki dövlət ələ keçirmək üçün bir-biri ilə mübarizə aparırlar. Müharibənin gedişində nə olur? Roma Siciliyanı tutur, Siciliya adasını tutur, Sardiniya adasını tutur, Sardiniya. Bir də Korsika adasını tutur. Korsika adasını tutur uşaqlar. Bundan sonra nə baş verir? Deməli, Karfagen şəhərində dağıdır, Roman əyalətinə çevirir, yəni artıq Romanın olur və Aralıq dənizinin qərb sahilləri Roman hakimiyyəti altına düşür. Yəni, bu Pun müharibəsində qalib gəlmişdi Roma, məğlub olmuşdu kim? Karfagen dövləti. Karfagen dövləti məğlub olmuşdu. Elə yadınızda saxlaya bilərsiniz. Daha sonra deməli, Pun müharibələri bitdikdən sonra şərqə doğru yürüşə başlayır. Roma şərqə doğru yürüşə başlayır və burada bir neçə proseslər var. Əsasən Suriya doğru gedir, Suriya ərazisi uğrunda. Oranı məğlub edir, Kiçik Asiyanın torpaqlarını işğal edir və belə bir şey izah edin uşaqlar. Səbəb nəticə əlaqələri testə düşəndə daha yaxşı yaza bilərsiniz. Deməli, nədir söhbət? Suriyanı tutandan sonra Suriyanı tutur. Bunun tərkibində Kiçik Asiya torpaqlarını da ələ keçirilir. Asiya torpaqlarını ələ keçirilir. Bu da nə şərait yaradır? Balkan yarımadasındakı Balkan yarımadasındakı ərazilərə yol açır. Həmin əraziləri ələ keçirmək üçün yol açır. 146-cı ildə deməli Aralıq dənizi sahilləri uğrunda Makedoniyanı məğlub edir. Makedoniya. Daha sonra haraydı? Hansı ərazi idi? Yunanistan. 146-cı ildə hətta nə olur? Yunanistan da özünə tabe edir. Yunanistan neçənci ildə? Eramızdan əvvəl 146. Elə Pun müharibələri bitdiyi ildə Yunanistan da tutmuşdu. Elə yadınızda saxlaya bilərsiniz. Daha sonra eramızdan əvvəl 2-ci əsrdə Roma Aralıq dənizində ən qüdrətli dövlət olur. Yadınızda saxlayın. Eramızdan əvvəl 5-ci əsrdə Yunanistan, eramızdan əvvəl 2-ci əsrdə Roma Aralıq dənizində ən qüdrətli dövlət olur. Bir də işğal olmuş əraziləri kimlər idarə edirdi? Romada. Canişinlər idarə edirdi uşaqlar, canişin. Bu da bir çox dövlətlə yadınızdadırsa oxşar cəhətdir. Mannada İranzu, Misirdə 3-cü Tutmos, Kutilərdə də var idi bu proses, yadınıza gəlirsə. Belə, vergini ödəyə bilməyənlər qula çevrilirdilər, bunu da yadınızda saxlayırsınız. Başqa burada o qədər də əslində heç bir şey yoxdur. 3-cü əsrdən qladiator döyüşləri keçirilirdi. Qladiator döyüşlərində döyüşənlərdən məğlub olanın taleyi iştirakçılardan asılı idi. İştirakçılar əgər belə eləyirdisə, əla işarəsi göstərirdisə, həmin adam ölmürdü. Əgər belə işarə göstərirdisə, həmin adam öldürülürdü. Yəni onlardan asılı idi, iştirakçılardan asılı idi. Baş barmaqlarını qaldırırlarsa, döyüşçü sağ qalırdı. Aşağı endirirdilərsə, qalib məğlubu öldürürdü. Yəni bu günah sayılmırdı, belə də deyim. 133-123-cü illərdə torpaq islahatı da keçirilmişdi. Bunların da mahiyyəti o qədər də yəni oxuduqca anlayacaqsınız, anlamayacağınız bir şey yoxdur. Hər ikisi axırda öldürülür. Belə. Amma uğursuz düzdür, torpaq paylayırlar, eləyirlər. Amma axırda yenə də vəziyyət həmişəki kimi olur. Yəni, onlar öldürüləndən sonra vəziyyət yenə həmişəki kimi olur. Bu qədər uşaqlar Spartak üsyanına qədər vermişdim. Bunları izah etdim. İnşallah video sizə çox kömək olar.
Gələn dərsimiz isə Spartak üsyanı və ondan sonraki dərslər olacaq.